tarixi qələbəmizə gedən yolun 22-ci günündə ASTV Xəbərin saat 14-də olan buraxılışını sizə mən Lalə Məmmədova təqdim edirəm. Hər vaxtınız xeyir. Anonslar. Qürur verici tarix 18 oktyabr Azərbaycanda müstəqilliyin bərpası günüdür. Türkiyədə 3+3 formatında xarici işlər nazirlərinin görüşü keçirilir. Təfərrüatlar İstanbuldan birbaşa bağlantımızda. Avropa İttifaqı liderləri Brüsseldə keçirilən sammitdə də Ukrayna böhranı ilə bağlı yeni konsensusa gələ bilmədilər. Kəskin fikir ayrılıqlarına səbəb nədir? İsrail Qəzza və Livanda 150 hədəfə hava zərbəsi endirdi. Paytaxt Bakıdakı COP29 zolaqlarından hansı nəqliyyat vasitələrinin istifadə edə biləcəyi açıqlandı. Bugün Azərbaycanın dövlət müstəqilliyinin bərpası günüdür. 33 il əvvəl 1991-ci il oktyabrın 18-də Azərbaycan Ali Soveti dövlət müstəqilliyi haqqında Konstitusiya aktı qəbul edib. Ulu Öndər Heydər Əliyevin Naxçıvan Ali Məclisinə rəhbərliyi etməsi ilə Azərbaycanda müstəqil dövlət quruculuğu başlayıb. Xalqın tələbi və seçimi ilə siyasi hakimiyyətə qayıdan ümummilli lider Heydər Əliyev Azərbaycanı vətəndaş müharibəsi təhlükəsindən qurtardı. Ölkənin müstəqilliyini əbədi və dönməz etdi. 44 günlük vətən müharibəsi ilə Azərbaycanın ərazi bütövlüyü bərpa olundu. İndi müstəqil, suveren ölkəmiz Prezident İlham Əliyevin rəhbərliyi ilə dünyada böyük nüfuz və söz sahibidir. Birinci vitse-prezident Mehriban Əliyeva rəsmi sosial şəbəkə səhifələrində müstəqilliyin bərpası günü ilə bağlı foto paylaşıb. Xəbər verdiyimiz kimi İstanbulda 3+3 platforması çərçivəsində Xarici İşlər Nazirlərinin görüşü keçirilir. Cənubi Qafqaz Regional Əməkdaşlıq Platformasının 3-cü iclasına Türkiyə, Azərbaycan, Ermənistan, İran və Rusiya Xarici İşlər Nazirləri qatılıb. İndi biz İstanbula bağlanırıq. Ətraflı məlumatı xüsusi müxbirimiz Yalçın Tahiroğlu bizə çatdıracaq. Yalçın, buyurun, efirdəsiniz. Bəli, Lalə, İstanbulda 3+3 platformu çərçivəsində 5 ölkənin xarici işlərinin nazirlərinin toplantısı davam edir. Türkiyənin xarici siyasət idarəsinin başçısı Hakan Fidanın ev sahibliyində keçirilən toplantıda Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov, Rusiyanın xarici işlər naziri Sergey Lavrov, İran xarici siyasət idarəsinin başçısı Abbas Araqçı və Ermənistan xarici siyasət idarəsinin başçısı Ararat Mirzayan iştirak edirlər. Hakan Fidan qonaqları salamladıqdan sonra açılış nitqi ilə çıxış etdi və bildirdi ki, regionda baş verən münaqişələr regional platformaların, sülh və əməkdaşlıq platformalarının əhəmiyyətini daha da artırır. O həmçinin qeyd etdi ki, Cənubi Qafqaz regionunun problemlərini elə bu regionun ölkələri özləri həll etməlidirlər və bu fikrin, bu anlayışın əks olunduğu yekun bəyannamə toplantının sonunda yəqin ki, bütün ölkələrin razılığı ilə imzalanacaq, qəbul ediləcək. Türkiyə Xarici Siyasət İdarəsinin başçısı Gürcüstanın bu 3+3 platforması çərçivəsindəki toplantılara qatılmadığını da üzüntü hissi ilə bildirdi və qeyd etdi ki, Gürcüstanın yeri burada görsənir və həmin ölkə arzu etdiyi zaman bu platformada öz yerini alacaq. Hələlik iclas davam edir və biz gün boyu iclasın yekunları ilə bağlı tamaşaçılarımızı məlumatlandırmağa çalışacağıq. Söz yenidən sizdədir, Lalə. Təşəkkür edirəm sizə Yalçın məlumatlarınız üçün. Türkiyə təmsilçimiz Yalçın Tahiroğlu İstanbulda 3+3 formatı çərçivəsində Xarici İşlər Nazirlərinin görüşü haqda bizə məlumatları çatdırırdı. COP29 bugünlərdə iqlim dəyişikliyi ilə bağlı dünyanın aparıcı elmi mərkəzlərinin, mütəxəssislərinin əsas müzakirə mövzularıdır. Rusiyadan da ekspert rəyi var. İndi biz Moskvaya bağlanırıq. Xüsusi müxbirimiz Zakir Musayev müsahibi ilə Rusiyadan olan dəyərləndirmələri bizə təqdim edəcək. Zakir. Thank you.
Bəli, hər vaxtınız xeyir. Artıq məlum olduğu kimi, gələn ay ölkəmizdə BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sesiyası, yəni COP29 keçiriləcək və Rusiyada böyük nümayəndə heyəti ilə tədbirdə iştirak edəcək və hazırda bizim həm söhbətimiz iqlim dəyişikliyi və davamlı inkişafın təmin edilməsi ilə bağlı məsələlər üzrə Rusiya Prezidenti Administrasiyası yanında İdarələr arası işçi qrupunun üzvü Mikhail Anisimovich Yulkindir. Qeyd edim ki, Mikhail Yulkin də nümayəndə heyətin üzvüdür və onun da Azərbaycanda keçiriləcək COP29 barəsində onunla birgə söhbət açacaq. Mikhail Anisimovich, здравствуйте, спасибо огромное, что согласились с нами встретиться. Ваше ожидание от COP29? Ну, главный вопрос, который должен обсуждаться на COP, это вопрос, который условно называется климатическое финансирование. История этого вопроса такова, что еще в 2015 году было принято решение о финансировании развитым странам и развивающихся, так сказать, по линии север-юг, примерно в объеме там, 100 миллиардов долларов ежегодно. В 2022 году на эту цифру вышли, но сегодня понятно, что этого крайне недостаточно. Поэтому задача, которая будет решаться, главная задача, которая будет решаться на COP29, это пересмотр этого показателя. Но я думаю, что параллельно будут обсуждаться и вопросы соотношения в направлениях использования этих денежных средств. Во-первых, по направлению такому, как сокращение выбросов парниковых газов, то есть смягчение климатических изменений. И второе направление – это, собственно говоря, адаптация к уже происходящим климатическим изменениям. Вот я думаю, что вокруг этого и будет строиться основная коллизия на COP29. Qeyd edin ki, Mikhail Anisimovich bildirdi ki, COP29 çərçivəsində əsas müzakirə olunan mövzulardan biri də maliyyə məsələsidir ki, iqtisadi məsələdir ki, bu da inkişaf etmiş ölkələrin, inkişaf etməkdə olan ölkələrə ayırdığı maliyyə yardımları ilə bağlıdır və onun fikrincə məhz COP29 çərçivəsində həmçinin də bu mövzular müzakirə olunacaqdır. Yeri gəlmişkən qeyd edin ki, Rusiya nümayəndə heyəti də məhz bu mövzu ətrafında fikir mübadiləsini aparmağı düşünür ümumi olaraq. Nümayəndə heyəti bu barədə artıq təkliflərini irəli sürübdür. Mikhail Anisimovich, ещё один у нас такой вопрос. Вот последние годы, после того, как Азербайджан начал уже готовиться к COP29, западные страны начали какое-то давление в нашу страну. На ваш взгляд, с чем это может быть связано? Основной вопрос, который беспокоит западные страны, это увязка климатического финансирования с темой энергетического перехода. Но предполагается, что снижение выбросов парниковых газов напрямую связано с отказом от ископаемого топлива, уголь, нефть, газ. Да? Эта тема была не очень подробно, как я понимаю, в самом начале выражена в документах, подготовленных к COP29, что и вызвало критику со стороны западных стран. Ну, тут есть проблема, потому что и Азербайджан, и Россия – это страны-поставщики, да? Европейские страны, Америка в основном, ну, не Америка, европейские страны – это страны-потребители. Вот, поэтому есть, некоторым образом, противоречия в позициях этих двух стран. Ну, в частности, я думаю, что и по этой линии тоже будет серьезное обсуждение на 29-м копе. Və Mikhail Anisimovich onu da bildirdi ki, Qərbin bizə belə qarşı olan təzyiqləri həm də müzakirə olunacaq mövzular çərçivəsindədir. Çünki parnik qazlarının buraxılması və ümumilikdə dəyişdirilməsi ilə bağlı bir sıra mövzular var ki, onlar da məhz Qərbin xoşuna gəlməyə bilər. Belə, bu saatlıq çatdırmaq istədiklərim bunlardan ibarətdir. Mikhail Anisimovich, спасибо огромное, что с нами побеседовали. Hörmətli tamaşaçılar və studiya, hələlik çatdırmaq istədiklərim bunlardan ibarət idi. Söz yenidən sizdədir. Zakir, sizə və qonağınıza təşəkkürümüzü bildiririk. Rusiya paytaxtından bizimlə birbaşa bağlantıda xüsusi müxbirimiz Zakir Musayev idi. Yer gəlmişkən COP29-un keçirildiyi dövrdə şəhərin əsas küçə və prospektlərində əsas qadağaların qoyulması nəzərdə tutulmur. Yollardakı COP29 zolaqlarından hansı nəqliyyat vasitələrinin istifadə edə biləcəyi də bəllidir. Bunu COP29 əməliyyat şirkətinin nəqliyyat departamentinin rəhbəri Orxan Mahmudlu jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə noyabrın 11-i, 12-si və 13-də liderlər sammitinin keçiriləcəyi dövrdə müəyyən tənzimləmələr nəzərdə tutulur. Ölkəyə səfər edəcək dövlət və hökumət başçılarının gəlişi ilə əlaqədar hava limanından şəhərə, şəhərdən stadion istiqamətinə müxtəlif yollarda tənzimləmələrin aparılması nəzərdə tutulur. Dövlət və hökumət başçılarını daşıyan kortejlərin keçəcəyi yollarda hərəkətin sıxlığı zamanı və yaxud da ki, müəyyən qədər məhdudlaşdırılması zamanı alternativ yollarda insanlar istifadə edə bilsin deyə
həmin bu əsas küçə və prospektlərə müəyyən alternativlər müəyyən olunmuşdur. Bu istiqamətlər havalimanından şəhərə və əksinə olan istiqamət, şəhərdən Olimpiya stadionuna və əksinə olan istiqamət və şəhərin bir yerindən digər hissəsinə olan istiqamətdir. Gəncədə partlayış olub, hadisə İsaq Cəfərov küçəsindəki yaşayış binasının 4-cü mərtəbəsində baş verib. Partlayış zamanı 2 nəfər vəfat edib, 4 nəfər xəsarət alıb. Binanın 4-cü və 5-ci mərtəbəsi tamamilə yararsız vəziyyətə düşüb. İlkin ehtimala görə partlayışa qaz sızması səbəb olub. Əraziyə Fövqəladə Hallar Nazirliyinin qüvvələri cəlb edilib. Faktla bağlı aidiyyatı qurumlar tərəfindən araşdırma aparılır. Partlayış oldu. Şimşək çaxdı, şimşəkdən, hətta biz evə bildik şimşək. Oradan bildim ki, qaz partifdir. Düşdük bir anlıq qaranlıq çöktü, belə düşdük aşağı, küncdə. Elə şu an mənim yoldaşım idi. Sağ olsun, qonşular köməkliyə, qardaş. Hədsiz zamanı yoldaşımla mən, uşaq bir də, mamam digər otaqdaydı. Mamam şükür, yaxşıdır, heç nə olmuyor. Əsas bizim yatdığımız otaqda olurdu. Uşağın vəziyyəti necədir? Normal olmalı, dəqiq məlumatım yoxdur ama. Acil şöbəsində 3 nəfər xəsarətlə təcili tibbi yardımla qəbul olmuşdur. Xəstələrdən birinin hal-hazırda vəziyyəti yaxşı olaraq evə göndərildi. 2 xəstə hal-hazırda bizdə müayinə və müalicələr davam etdirilir. Xanımlardan birində dəqiqləşdirmə əməkkəllə beyin tırılması, o biz xanımda bədənin müəzzilməsi diagnozu ilə hal-hazırda müayinə və müalicələr davam etdirilir. Ölkə hüdudlarından kənardakı gündəmə gəlincə, Qəzza zolağı ilə yanaşı Livanda da hərbi əməliyyatları davam etdirən İsrail ordusu son sutkada 150-yə yaxın hədəfi vurub. Ordunun mətbuat xidmətinin yaydığı məlumata görə zərbə endirilən obyektlər arasında silah-sursat anbarları, yeraltı keçidlər, snayper mövqeləri, müşahidə qüllələri və canlı qüvvə olub. Quru qoşunları Qəzza zolağında Cəbəliyə qaçqın düşərgəsi ərazisində əməliyyatın miqyasını genişləndirib, son sutkada söz gedən ərazidə döyüşlər və zərbələr nəticəsində onlarla silahlı zərərsizləşdirilib. Livanın cənubunda isə İsrail ordusu reydlər keçirərək İsrail ərazisini hədəfə alan raket qurğularını məhv edir. Rusiya-Ukrayna müharibəsinin həlli yolları növbəti dəfə fikir ayrılıqlarına səbəb olub. Avropa liderlərinin Brüssel görüşü uğursuzluğa düçar olub. Avropa İttifaqı liderləri Brüsseldə keçirilən sammit zamanı kəskin fikir ayrılıqları səbəbindən Ukrayna böhranı ilə bağlı yeni konsensusa gələ bilməyiblər. Avropa kütləvi informasiya vasitələrinin məlumatına görə davamlı fikir ayrılıqları səbəbindən Ukraynaya külli miqdarda kreditlər vermək məsələsində irəliləyiş əldə edilməyib. Macaristanın başnaziri Viktor Orban sosial media hesabında qələbə planı adlandırılan planı qorxunc plan adlandırıb. O, hazırda Ukraynaya daha çox silah göndərməkdənsə, atəşkəs və sülh danışıqlarına ehtiyac olduğunu vurğulayıb. Slovakiyanın başnaziri Robert Fico isə Avropa İttifaqı Şurasını tənqid edərək, onun faktiki olaraq hərbi kabinetə çevrildiyini və diqqətini yalnız Ukraynaya silah tədarükünə yönəltdiyini bildirib. Yeri gəlmişkən, Amerika Birləşmiş Ştatları prezidentliyinə namizəd Donald Trump Rusiyanın Ukraynaya qarşı müharibəyə başlamasında Vladimir Zelenskini ittiham edib. Onun fikrincə, Ukrayna prezidenti təkcə müharibəni bitirə bilməməkdə deyil, həm də onun başlamasına kömək etməkdə günahkardır. Bu, ona kömək etmək istəmədiyim demək deyil. Çünki bu insanlara çox yazığım gəlir. Amma o, heç vaxt bu müharibənin başlamasına imkan verməməli idi. Müharibə uduzulub. Bu şərh onu deməyə əsas verir ki, seçkidə qalib gələcəyi təqdirdə Trump böyük ehtimalla Amerika Birləşmiş Ştatlarının Ukrayna ilə bağlı siyasətini kökündən dəyişəcək. Kanada isə Ukraynaya 47 milyon dollar həcmində hərbi yardım paketi təqdim etməyi planlaşdırır. Müdafiə naziri Bill Blair'ın məlumatına görə yardım paketinə atıcı silahlar, döyüş sursatları və qoruyucu ləvazimatlar daxildir. Bu, iyulda başnazir Justin Trudeau'nun vəd etdiyi 500 milyon Kanada dolları məbləğində maliyyə yardımının bir hissəsidir. Qərbin Ukraynaya yardımı fonunda Pxenyanın da Rusiyaya dəstəyi güclənir. Şimali Koreyanın 11 minə yaxın hərbçisi Rusiyanın şərqində təlim keçir. Bu barədə Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəisi Kiril Budanov bildirib. Onun sözlərinə görə noyabrın 1-nədək onlar Ukraynada müharibəyə hazır olacaqlar. Budanov vurğulayıb ki, Şimali Koreya qoşunları Rusiya texnikası və sursatından istifadə edəcək. Bundan əlavə Baş Kəşfiyyat İdarəsinin rəhbəri qeyd edib ki, 2500-ə yaxın Şimali Koreya əskəri Kursk bölgəsinə gedəcək. Qalan hərbçilərin isə hara göndəriləcəyi hələ məlum deyil. Xavər Əliyeva, Fərdə Abbasova, ASTV Xəbər.
Bu arada Avropa İttifaqı Gürcüstanın quruma üzvlüyü prosesinin faktiki olarak dayandırıldığını bəyan edib. Brüssel samitində qəbul olunan bəyanatda Gürcüstan Avropa dəyərlərinə xələl gətirməkdə günahlandırılır. Avropa İttifaqı Şurası Gürcüstan hökumətinin Avropa İttifaqının əsaslandığı dəyər və prinsiplərə zidd gedən addımları ilə bağlı narahatlığını ifadə edir. Bu kurs Gürcüstanın Avropaya inteqrasiya yolunu təhlükə altına atır və ölkənin Avropa İttifaqına qəbul olunması prosesini faktiki olarak dayandırır. Deyə bəyanatda bildirilir. Təşkilat Gürcüstanı Avropaya inteqrasiyanın başlıca prinsiplərinə uyğun olaraq hər tərəfli və dayanıqlı islahatlar aparmağa çağırıb. Hadisələrin inkişafı Astıbə Xəbərin növbəti buraxılışlarında nəzərdən qaçırmayın. Görüşərək özünüzü qoruyun.